İctimai nəqliyyatda və dayanacaqlarda cibgirliklə məşğul olan şəxslərə qarşı polis xüsusi əməliyyat keçirib. Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşlarının paytaxt ərazisində keçirdiyi əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakinləri Zita Zalatoryeva və Şavan Bəşirov saxlanılıblar. Onların müxtəlif vaxtlarda 11 nəfərin cibindən pul, mobil telefon və digər qiymətli əşyalar oğurladıqları məlum olub. Cibgirlik zamanı xüsusi taktikalardan istifadə edən qadın əldə etdiyi əşyaları yanında dayanan Şavan Bəşirova ötürürdü. O isə dərhal hadisə yerindən uzaqlaşırdı. Onların cibgirlik cinayətləri müşahidə kameraları vasitəsilə də lentə alınıb. Boş avtobusa minmirdim. Dolu olanda cihazant olsun uğrama. Baş polis idarəsinin əməkdaşlarının həyata keçirdiyi daha bir əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunmuş Sumqayıt şəhər sakini Tural Həsənov saxlanılıb. Kamera görüntülərindən aşkar edilib ki, o, paytaxt ərazisində ictimai nəqliyyatlarda, həmçinin dayanacaqlarda 14 nəfərin cibindən və əl çantasından pul, bankartları və sənədlər uğurlayıb. Pulum olmur, narkotik elim ya, ağrıyıram, canım dağ olur, məcbur edir, oradan gedirəm edirəm. Qadın sumqasından açıram, götürürəm kaşrokunu. Gördüm içinde pul var, götürün, kutsun, kaç roku da hiç bilmedim, yeri ara geldi, turluyla çıkıp gelir. Tural Həsənovun üzerinden 5 grama yakın psixotrop madde de aşkar edilib. Ümumiyyətlə, əməliyyat zamanı saxlanılan şəxslərin digər analoji cinayetler törətdikləri istisna olunmur. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə müraciət edə bilərlər.